Salamlar. İstədiyiniz video, yəni atropat videosu bugün gəldi. Yəqin ki, ya bunu sabah ataram, ya da bugün elə atacağam. Nəysə, gəlin başlayaq. Əsasən yəqin ki, Şah İsmail videosunda olduğu kimi çox uzun çəkməyəcək və buna görə də yəni narahat olmayın, rahatlıqla yəni baxa bilərsiniz. İlk öncə atropat kimdir və nə etmişdir? Tariximizdə əsasən atropat hakimiyyəti tamamilə güclü bir hakimiyyət, üstünə coğrafi bir hakimiyyət idi. Ən birinci ona açıqlıq gətirmək istəyirəm ki, atropat türk idimi? Hayır, türk deyildi. Bunu indi haradan bilərik? Gəlin buna baxaq. Atropatena tayfaları Mürg, Mag, Matay, Kaspi, Kattusi tayfaları ümumiyyətlə Fars kökənli və yaxud da İskit-Sak tayfalarından gəlməkdilər. Və bu İskit-Saklar isə tamamilə Şumerlərə dayanırdı. Bunu da bildikdən sonra artıq atropatın tamamilə türk olmadığı ortaya çıxır. Üstünə Azərbaycana tamamilə türk tayfaları Sasanilər dövründə, yəni Albaniya dövlətinin Girdimanlaşma, yəni Girdiman dövlətinə çevrildiyi dövrlərdə, Girdiman sülaləsinin başa gəldiyi dövrlərdə olmuşdu. Buna görə də artıq atropatın tamamilə türk yox, ya Fars ya da İskit-Sak tayfalarından gəlmə bir əskər olduğu ortaya çıxır. Əskər deməyimin səbəbi də ilk başlarda əskər olsa da sonradan hakimliyə qalxmış, ən sonunda da özünü şah elan etmişdi. Gəlin onun dövründə baş vermiş və Makedoniyalı İskəndərə baş tutma hekayəsini başa salaq. Əsasən Atropatena dövlətindən öncə hakimiyyətdə olan Əhəmənilər imperiyası qoca kaftarlıq dövrünə keçmiş və artıq Makedoniyalı İskəndər tərəfindən eramızdan əvvəl 331-ci ildə süquta uğradılmışdı. Bu süqutdan sonra Makedoniyalı İskəndər tərəfindən digər hakimlərə tamamilə gəlib onun önündə baş əymələri iddiası atılmışdı. İddia da deyil, mesajlar göndərilir və bütün hakimlər Makedoniyalı İskəndərin yanına gələrək onun önündə baş əyirdi. Amma bunu etməyəcək bir hökmdar var idi ki, o da atropatın özüydü. Atropat başqasının hakimiyyətini qəbul etməyəcəyini və öz hakimiyyətini qurduğunu hamıya göstərmişdi. Bu zaman düşünə bilərsiniz ki, Makedoniyalı İskəndər buna çox hirslənib onun üzərinə səfərə çıxdı. Hayır, Makedoniyalı İskəndər onun bu sözlərini heç qulaq asmadı. Amma artıq atropat Makedoniyalı İskəndərin gözündən çoxdan düşmüşdü. Bundan başqa deyə bilərik ki, Makedoniyalı İskəndər o dövrdəki hakimiyyətini daha çox yaymaq üçün Hindistana səfərə çıxdı. Bu Hindistan səfəri zamanı Midiyada üsyan baş verdi. Batriyarx adındakı hakim tərəfindən başladılmış bu üsyan əsasən Azərbaycanını da əhatə edirdi. Atropat bu üsyanın yayılmaması üçün Batriyarxın ordusunu məhv etdi və onun qulağından tutaraq Makedoniyalı İskəndərin önünə atdı. Makedoniyalı İskəndər Batriyarxın kəlləsini aldı və atropatı özünə dost bilərək onu qohumu ilə evləndirdi. Eramızdan əvvəl 324-cü ildə baş verən bu hadisələrin nəticəsi çox axır olacaqdı. Biz mehriban ailə musiqisinə bağlayan bu ailə tamamilə mehribançılığı eramızdan əvvəl 323-cü ildə atacaq və Makedoniyalı İskəndərin ölümü ilə ailə parçalanacaqdı. Makedoniyalı İskəndər və üstünə Pompeyin ölümü atropatın artıq öz hakimiyyətini qurmasına şərait yaratdı. Atropat eramızdan əvvəl 323-cü ildə başlayaram mən bu işə deyib Atropatena dövlətini qurdu. Yuxarı şimalda isə tamamilə ondan bağımsız olan Albaniya dövləti qurulmuşdu. Atropat əsasən hakimiyyətini möhkəmləndirdi və gücləndi. Bu da onun böyük bir sərkərdə olduğunu hamıya çox gözəl sübut etmişdi. Bugünkü videomuz bu qədər olsun və bunu əsasən kateqoriya yerində bitirmək istəyərdim. Bugünkü videomuz bu qədər. Əsasən bugün 4 dənə kateqoriya sizə danışa bildik. Çünki əsasən videoların çox uzun olmamasının tərəfdarıyam. Çünki həm az izlənmə, yəni izlənməyə görə etmirəm, amma çox, yəni çox uzun vaxt lazım olur bunun üçün, həm də çox uzun araşdırmalar lazım olur.
Atropat haqqında daha belə geniş bir məlumat istəsəniz, onun haqqında video hazırlaya bilərəm. Nəysə, sağ olun, salamat qalın.